Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Ermənistan Azərbaycanla danışıqları bərpa etməklə ərazilərimizin işğalına razılıq verdi. Konkret Az Erməni mediasına istinadən xəbər verir ki, bu sözləri siyasi şərhçi Arman Abovyan bildirib. O vurğulayıb ki, Ermənistan hökuməti Türkiyə-Azərbaycan tandem qarşısında yeni duruş gətirə bilməyib. Abovyan daha sonra xatırladıb ki, Azərbaycan tərəfi nəqliyyat dəhlizlərinin açılmasına nail olmaqla müstəsna olaraq Ermənistan ərazilərinin ələ keçirilməsini qanuniləşdirəcək. İlk mərhələ Azərbaycanın Sünik vasitəsilə birləşməsi kontekstində baş verəcək. İlham Əliyev iddialarını açıq şəkildə ifadə etməklə Ermənistan şəhərlərinin rəsmi siyahısını verib. Yəni Azərbaycan və Türkiyə bütün proseslərin son məqsədinin Ermənistanın ələ keçirilməsini gizlətmir. Bu şəraitdə kommunikasiyaların açılmasına razılıq vermək ölkənin məhvinə getmək deməkdir deyə Arman Abovyan fikrini tamamlayıb. Əfqanistanlı etnik azərbaycanlılar yenidən Bakıdan onları xilas etmələrini xahiş edirlər. Konkret Azın məlumatına görə Əfqanistandakı Azərbaycan diasporunun nümayəndəsi Fərid Şabanpur bildirib ki, Taliban tərəfindən ələ keçirilən Əfqanistanın 3-cü böyük şəhəri olan Heratda təxminən 16 min etnik azərbaycanlı yaşayır. O bildirib ki, onlardan 500-ü keçmiş yerli məmurlardır. Bu baxımdan ailə üzvlərinin həyatı xüsusilə təhlükədədir. Diaspor nümayəndəsi Azərbaycandan xahiş edir ki, Əfqanistanda vəziyyət sabitləşənə qədər bu insanları bir müddət bu ölkədən çıxarsın. Rusiya, Azərbaycan və Ermənistan arasında razılaşmaları İrəvan yerinə yetirmir, amma yaxın vaxtlarda yerinə yetirməyə məcbur olacaq. Axaraz xəbər verir ki, bu barədə tanınmış rusiyalı politoloq Sergey Markov bildirib. Əminəm ki, müəyyən müddətdən sonra saatların uyğunlaşdırılması və konkret məsələlərin həll üçün Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üç tərəfli görüşü keçiriləcək. Şübhəsiz ki, belə bir görüş baş tutacaq. Proses daha da irəliləməlidir. İrəliləyişdə gecikmələr ilk növbədə Ermənistanın hazır olmaması ilə bağlıdır. Lakin Moskva prosesə kifayət qədər nikbin baxır. Mənimlə ünsiyyətdə olan Rusiya tərəfini danışıqlar prosesində təmsil edən üzvlərin sözlərinə əsasən Kreml Ermənistanı təzyiq etməyə başlayacaq. Hazırda ermənilərə vaxt lazımdır ki, olanları həzm etsinlər. Vladimir Putin üçün bu çox mühüm məsələdir. Ermənistanı hazırlamaq, biraz sıxmaq və sakitcə danışıqlar prosesi aparmaq lazımdır ki, bu da nəticədə hansısa qərarlara ilk növbədə nəqliyyat iqtisadi əlaqələrin bərpasına gətirib çıxarsın deyə ekspert qeyd edib.